Salam dəyərli izləyicilər, sizə bu dəfə Əhmətlidə köhnə binadan, amma təzə təmirli bir mənzil təqdim edirik. Mənzilimiz Əhmətlidə Bakı Kinoteatrının arxasında yerləşir, Kiyev layihəli binadadır. Keçək bir-bir otaqlara baxaq, sonra məlumatını deyəcəm. Bura mənzilin qonaq otağıdır. Mənzilimiz yeni təmir olub, təmirdən sonra yaşayış olmayıb. Gördüyünüz kimi pərdə, lüstür, hamısı asılıb, twistent yığılıb. Mənzilimizin təmiri zamanı bahalı materiallardan istifadə olunub. Döşəməsi laminatdır, istilik sistemi kombi sistemidir. Keçək digər otaqlara baxaq. Mənzilimiz 2 otaqdan 3 otağa düzəlib. Bura mənzilin yataq otağıdır. Yataq otağının ölçüsü kifayət qədər genişdir, mebellər rahatçılıqla yerləşir. Burada bir açıq eyvanımız var, kombi eyvanda yığılıb. Gəlin zəhmət olmasa. Bura mənzilin ikinci yataq otağıdır. Mətbəx olub, sonra yataq otağına dəyişdirilib. Mətbəx hal-hazırda eyvanda yığılıb. İndi göstərəcəm sizə hamısını. Buranın da ölçüsü kifayət qədərdir. Mebellər yerləşdirmək olar. Uşaq mebeli falan. Bura mənzilin sanitar qovşağıdır. Sanitar qovşaq ayrıdır. Sanitar qovşaqda da aksesuarlar hamısı yığılıb, hazırdır. Keçək indi mətbəxə baxaq. Döşəməsi holu, mətbəxin döşəmə hissəsi qranit mərmərdir, stuk olmadı. Bura mənzilimizin mətbəxidir. Mətbəxi də normal ölçüdədir, mebel yığılıb. Aksesuarlar quraşdırılıb mətbəx mebelində. Döşəmə qranit mərmərdir, stuk oldu. Keçək mənzilin məlumatlarını xatırladım bir daha. Əhmətlidə kinoteatrın arxasında yerləşir, Kiyev layihəli binada. Birinci mərtəbədir, 9 mərtəbəli binanın birinci mərtəbəsidir. 6 obyektdir, mənzilimiz 2 otaqdan 3 otağa düzəlib. Küncə düşdüyü üçün bu mənzillərin sahəsi digər mənzillərdən böyük olur. 70 kvadrata yaxındır sahəsi. Mənzilin start qiyməti 144 min manatdır. Sənəd çıxarışdır, dövlət ipotekasına da yarayır. Kiminlə əlavə sual olsa bizimlə əlaqə saxlasın, nömrə profildə var, sağ olun. Yaxşı, stop edək. Bir dənə də şüb çəkək.